Təcrübəni davam etdirək. Spirit lampasını uzaqlaşdırıb kondensator lövhələri arasındakı gərginliyi artırmaqda davam edək. Gərginliyin müəyyən U2 qiymətindən sonra cərəyan şiddəti yenidən artmağa başlayır. Bu hal qazın voltampər xarakteristikasında BC hissəsinə uyğundur. Deməli, ionlaşdırıcının təsiri olmadan müstəqil qaz boşalması hadisəsi baş vermişdir. Hadisə belə izah olunur. Xarici ionizator hesabına yaranan elektron və ionlar yüksək gərginlikli elektrik sahəsində əks istiqamətlərdə sürətlənirlər. Elektronlar aldıqları böyük kinetik enerji hesabına neytral atom və molekullarla toqquşduqda onları ionlaşdırır, zərbə ionlaşması baş verir. Yeni yaranan elektronlar da öz növbəsində ionlaşdırma prosesinə qoşulur. Beləliklə, qazda müstəqil sel boşalması yaranır. Digər tərəfdən müsbət ionlar da yüksək kinetik enerji alaraq mənfi yüklü kondensator lövhəsinə zərbə ilə dəyərək onun səthindən elektronlar qoparır. Bu elektronlar da elektrik sahəsinin təsiri ilə dərhal sel boşalmasına qoşulur. Nəticədə gərginliyin U2-dən böyük qiymətlərində qaz boşalması kəskin artır.